Yaşıllığı, gözəlliyi ilə seçilən Ordubadın daha da yaşıllaşdırılması daim diqqət mərkəzində saxlanılır. Akademik Həsən Əliyev adına Zəngəzur Milli Parkının əməkdaşları da bu nəcib təşəbbüsə qoşulub. Zəhmətsevərlər tərəfindən Dəstə kəndinə gedən yolun kənarında yaşıllaşdırma aksiyası keçirilib. Qeyd edək ki, son günlər həmin ərazidə ümumilikdə 9,5 hektar sahəni əhatə edən yaşıllıq sulağında kompleks tədbirlər görülüb. Su arxları yenilənib, ərazilər yaban otlardan təmizlənib, ağaclarda budama işləri aparılıb. Həmçinin ziyanvericilərə qarşı mübarizə tədbirləri həyata keçirilib. Aksiya iştirakçıları sözü gedən ərazidə yarım hektar sahədə yeni meyvə bağı da salıblar. Dəstə kəndinə gedən avtomobil yolunun sağ kənarındakı yaşıllıq zolağında bu gün və ötən günlərdə olmaqla ümumilikdə 9,5 hektar sahədə sahə alaq otlarından təmizlənib, budama işləri həyata keçirilib, ziyanvericilərə qarşı tədbir görülüb. Bu işlərin nəticəsi olaraq ümumilikdə 1000-dən çox müxtəlif meyvə tikləri əkilibdir. Hafizə Əliyeva, xanım Rüstəmzadə, Emin Novruzov, NTV Xəbər.